Şəlaləyə gedirik dedilər, əyləncəli olacaq dedilər. Amma kartof kimi gedəsiz, həyatınızla vuruşasız demədilər. Zarafat bir yana möhtəşəm təcrübə idi. Əgər əyləncə, həyəcan, biraz da adrenalin axtarırsınızsa bu tur tam sizlikdir. Elə yerlərdən keçirik ki, dağların arası, çayın içi və biz. Şəki Regional Turizm İdarəsi və Dövlət Turizm Agentliyinin dəvəti ilə Şəkinin Qaynar şəlaləsinə getdik. Şəkidə Xanləndi yəqin ki bilirsiniz, tura çıxışlar oradan edilir. Videoda gördüyünüz Ural ilə təxminən 10-15 nəfərlik qrupla getmək mümkündür. Daha kiçik qruplar üçün isə off-road maşınlar var. Təxminən 15-20 dəqiqə dağların arası ilə çayın içi ilə yol gedirsiniz. Belə adrenalin neçə ildir yaşamırdım mən. Mənzərə möhtəşəmdir. Eğlence de möhtəşəmdir. Adrenalin çoxdur. Adrenalin dolu bir yolla artıq buraya gəldik. Şəlalə. Bu qədər yolu o şəlalə üçün gəlmişik. Şəlalə çox gözəl olsa da mən bu turdan ən çox o yolu xatırlayacağam. Həyatda da bəzən belə deyilmi? Gedəcəyin yol çatdığın mənzildən çox daha maraqlı olur. İlahi sağır.